İsrail Müdafiə Qüvvələri son sutkada Qəzza zolağında bir neçə terrorçu dəstənin zərərsizləşdirildiyini açıqlayıb. Ordunun mətbuat xidmətinin yaydığı məlumata görə Xan Yunisin qərbində İsrail hərbiçilərinə yaxınlaşan terrorçu bölmə pilotsuz uçuş aparatı vasitəsilə aşkar edilib. Bir qədər sonra qeyd olunan ərazidə daha 4 terrorçu aşkar olunaraq məhv edilib. Qəzzanın mərkəzində də silahlılar zərərsizləşdirilib. Mətbuat xidməti bildirir ki, İsrail xüsusi təyinatları Xan Yunisin qərbində silahlıların obyektlərinə qarşı əməliyyatları davam etdirir. Bir müddət əvvəl Rəfahda hərbi əməliyyat planlaşdırdığını açıqlayan İsrail beynəlxalq ictimaiyyətin çağırışlarına baxmayaraq bu fikrindən hələ də daşınmayıb. Bütün dünya və Həmas liderləri bilməlidirlər ki, əgər Ramazan başlayana qədər girovlar azad edilməsə, hər yerdə, o cümlədən Rəfah ərazisində döyüşlər davam etdiriləcək. İsrailin müharibə kabinetinin üzvü Benny Gantz belə deyib. Siyasətçi qarşı tərəfi seçim etməyə çağırıb. Həmasın seçim imkanı var. Onlar təslim ola və girovları azad edə bilərlər. O zaman Qəzza sakinləri müqəddəs Ramazan bayramını qeyd edə biləcəklər deyə Benny Gantz bildirib. Fərda Abbasova, Könül Məmmədova, ASTV xəbər.